Değerli Lorenzo Fashion xanımları, sizler için çok güzel, ətirli dəstlərdən ibarət bir stent hazırladık. Hansı ki stentimizde həm küçük, həm büyük bədən ölçülü xanımlar için ətirli dəstlər təqdim edəcəm. Üzərimdə gördüyünüz bu dəst istisna olarak son bir ədəd qaldığı için artıq 50% endirimdədir. Klassikanı sevən xanımlar seçim edə bilər. Gördüyünüz bu model pencəkli, yaxa hissəsindən aksesuarı olan bir modeldə aksesuarı çıxararaq tək şəkildə istifadə edə bilərsiniz. Həmçinin bu ətəyi digər başqa pencək yaxud köynək modelləri ilə kombin etmək olar. Təqdimata başlayıram. Bu model qeyd edim ki, yeni kolleksiyanın dəstlərini sizlərə təqdim edirəm. Bu dəstimiz üçlü bir modeldir. Üzərində sizlərə təqdim etmişəm. Eko dəri bir materialı var. Rəng çeşidlərini də sizlərə göstərəcəm. Həm qara, həm beş, həm də digər rəng tonları var mağazamızda satışda. Gördüyünüz belə bir model. Qeyd edək ki, həm kiçik, həm böyük bədən ölçülü xanımlar üçün ölçüləri mağazamızda satışdadır. Hətta bu dəstimiz ikili dəst kimi də çox gözəldir. Həm rəngdə daha bir yun materialdan 42, 44, 46 və 48 ölçülü xanımlar üçün belə bir gözəl ətəkli dəstimiz var. Sadə düz model ətəyi var. Dəstimizin və bel hissəsindən bağlaya biləcəyiniz eyni ətək materialında belə bir gözəl kəməri də var. Ölçülər 42-dən 48-ə qədərdir. Həmçinin öndə gördüyünüz bu dəstimiz digər bir rəng tonu ilə də satışdadır. Sadə belə bir qış aylarının ən gözəl seçilən tonları, karışımı rəng tonlarıdır, yəni qəhvəyi rəng tonlar. Belə bir ağ sadə futbolka ilə kombin olunub, üçlü dəstdir. Həmçinin bu modelin siz mavi rəngini də bizdən əldə edə bilərsiniz. Ölçülər 36, 38, 42 ölçü aralığındadır. Daha sonra çox sevilən bir dəstimiz var. İkili dəstlərdə ipək atlas materialdan belə bir gözəl dəstimiz. Son 2 ədəd qaldı xanımlar, yeni gəlməyinə baxmayaraq çox sevildi. Həmçinin ipək material ölçüləri yenidən sifariş etdiyimiz bu dəstimiz. Səhifəmizdə Nisa xanımın təqdimatında sevərək əldə etdiyiniz bu model artıq yenidən satışdadır. Ölçü aralığı 42, 44 və 46 ölçüləri üçün uyğundur. Buyurub gəlib əldə edə bilərsiniz. Təbii ki, xanımlar bu son deyil. Mağazamızda bir çox yeniliklər var və hər birinizi dəvət edirik. Həm indirim kampaniyalarımızdan yararlanmağa, həm də bu gözəl kolleksiyanı əldə etməyə. Buyurun, gəlin, sağlıqla qalın.